Əbədi sevda. Onlar bir həyatlik dincliyi uzaq tutanlar Tanrı cənnətindən, xəbərsizlər iştahının qurbanı cənnət məmləkətindən, icazəli canavar, qavsuzlu qoyunlar mənim ruhumu duymaz. Mənim ruhumu bilməz yaşılkən kötüklənən, yüz yana yıxılmaqdan içləri çiliklənən, haram pul, haram tikər, haram lüftədən gələn, çörəyindən suyuna hər şey lüftədən gələn, nə qədər yetişsə kal, düşüncəsi, inamı, dili, fikri də idxal, qorxan şimşək çaxanda, leysan yağanda qorxan, qaranlıq yuvalardan üzə çıxanda qorxan, torpağın sevincinə atları bağlanmayan, bir çiçəyin mehrinə sıxılıb ağlamayan məni anlamaz əsla. Bunlar əlimiz üstə düşmələri qoyanlar, laylası, duasını minnətlə oxuyanlar, unudanlar min illik yolun bizim dilini, dünyaya sığışmayan dərdimizin dilini, nə bilsin hardan gəlir gözümüzə çökən qəm, bu göylərə bağlılıq, bu sərhədsiz düşüncəm, Çindən Qobustanacan yazılı daşlarının toz basan güzgüsünü silib baxa bilməyən, Ergenekon eşqindən hər gün doğa bilməyən, hardan dursun içində yaşayan böyük ruhu, hardan dursun nə demək bu didərgin, bu ulu, bu yorulmaz tuşu. Onlara deyən varmı Altaydan Balkanlara, Tanrıdan savalana uzanan tarix yolu, qopuz simləri kimi hələ kökdən düşməyib. Biz göylərdən gəlsək də, yollar göydən düşməyib. Yolu mən ağartmışam, yollar göydən düşməyib, paramparça, bölünmüş, yürüşdən yorğun, əzik, ancaq haqqa hamilə, yenə tarix yolunun bələdçisi. Bu bizik. Bu bizik, mənəm, sənsən. Bugün yorğun, cüstəsiz, sabah fırtına kimi dünya boyda sənsən. Bunlar, bu etnomüştəriklər, bu retro-kommunistlər, demokrat, islahatçı, qalabalçı faşistlər və onların qulları, Azərbaycan soyadı həqiqət çocukları məni uyanmaz əsla. Duymaz damarlarında dolaşan qaynar qanı, Tanrıyacan yol çəkən bu əbədi sevdanı.